Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müharibədən əvvəl Putin məni əmin etmişdi ki, Vladimir Zelenskini aradan götürməyəcək. Bunu İsrail'in keçmiş baş naziri Naftali Bennett deyib. Onun sözlərinə görə Rusiyanın hücumundan sonra Zelenski ondan Putin'lə əlaqə saxlamağı xahiş edib. Bundan sonra beni tərəflər arasında vasitəçi olmağı üzərinə götürüb. Mən Putin'dən soruşdum. İstəyirəm söz verəsiniz ki, Zelenskini öldürməyəcəksiniz. O da mənə Zelenskiyə toxunmayacağına söz verdi. Bennett bildirib.